İran mənim həyatıma böyük təhlükə yaradır. Bu barədə Trump X platformasındakı paylaşımında bildirib. Amerika Birləşmiş Ştatlarının keçmiş prezidenti Donald Trump Amerika Birləşmiş Ştatlar kəşfiyyatının Tehrandan gələn real və konkret təhdidlər barədə ona xəbərdarlıq etməsindən sonra həyatının İran tərəfindən böyük təhlükə altında olduğunu deyib. İran tərəfindən həyatım üçün böyük təhdidlər var. Bütün Amerika Birləşmiş Ştatları hərbçiləri bunu izləyir və gözləyir. Artıq İran tərəfindən heç bir nəticə verməyən addımlar atılıb. Lakin onlar yenidən cəhd edəcəklər. Mən əvvəllər görmədiyimdən daha çox adam və silahla əhatə olunmuşam, deyə Trump vurğulayıb.